qurumlara səngimək bilmirəm. Bu məlumatlar heç bir şəkildə digər şəxslərlə bölüşməyə deyil. Bu dəfə cəbhədəki hücumlardan deyil, kiber hücumlardan danışacaq. Sosial şəbəkə istifadəçilərinin tez-tez hakerlərin hücumuna məruz qalır. Hansı mobil tətbiqdə haker hücumları zamanı istifadə olunur? Bu tipli sualları IT üzrə mütəxəssis Fərhad Kərimovla aydınlıq gətirəcək. Çox doğru qeyd edirsiniz. Hal-hazırda ciddi şəkildə kiber hücumlar var. Bu kiber hücumlar nəinki yalnız bizim vətəndaşlara, eyni zamanda bizim şirkətlərə də bu cür hücumlar var. Biz bunları görürük. Amma şirkətlər tərəfdə bir məsələ var ki, orada bizim kifayət qədər savadlı IT mühəndislərimiz var. Bu hücumların qarşısını ala bilirlər. Müəyyən üsullarla, müəyyən avadanlıqlarla belə deyək, bu hücumların qarşısına dayanıb qarşısını tam olaraq kəsə bilirik. Amma vətəndaşlarımıza da kifayət qədər hücumlar var. Ən ciddi hal-hazırda daha çox hücumlar gəlir sosial şəbəkə vasitələrindən. Nümunə üçün bəzi şəxslərin hesabları sıfırlanmaq vasitəsilə ələ keçirilmək cəhdləri olur. SMS gələ bilər, məktub gələ bilər. Vətəndaşlar sonra tanımadıqları, belə deyək, adət etmədikləri SMS və yaxud məktub görən zaman bunu sosial şəbəkələrdə paylaşırlar. Amma orada keçidlər olur. Bu keçidləri bizim düşmənlər istifadə edib həmin hesabları ələ keçirə bilirlər. Və yaxud çox bəsit formada şifrələr təyin olunur. Bu şifrələr müəyyən üsullarla tapılıb, yəni hesab ələ keçirilir. Bu kimi halda nə etmək lazımdır? İlk öncə başa düşməliyik ki, bizim məlumatlarımız var hansı ki, şəxsi məlumatlardır. Bu məlumatlar heç bir şəkildə digər şəxslərlə bölüşməyə deyil. Ona görə birinci şəkildə hansı məlumatları bölüşürüksə, bunları mütləq şəkildə biz başa düşüb təyin etməliyik. İkinci şəkildə, ikinci məsələ isə bizə gələn hər hansı keçidlər ola bilər, məktublar ola bilər. Bunların üstə qətiyyən klik etmirik və yaxud bizə bəzi şəxslər messenger vasitəsilə hər hansı video, fayl, şəkillər göndərə bilər. Əgər bu bizim mütəmadi olaraq ünsiyyətdə olduğumuz şəxs deyilsə, mütləq şəkildə diqqət etməliyik bu həmin göndərilən fayllara. Hətta ola bilər ki, həmin bizim mütəmadi olaraq ünsiyyətdə olduğumuz şəxsin hesabı ilə keçirilə bilər, onun vasitəsilə bizə hücum cəhdi ola bilər. Mütləq şəkildə bunlara diqqət etməli. Digər hesab oğurluğuna qarşı isə mən tövsiyə edərəm ki, ikili qoruma üsulundan istifadə eləsinlər. Bu şəkildə necə olur? Sizin hesablar, bunu artıq bir çox sosial şəbəkələr dəstəkləyir. Eyni zamanda elektron poçt xidmətləri bunu dəstəkləyirlər və burada bizim hesablar ikili qoruma belə deyə, şəklində qorunur. Yəni, biz şifrəni yazsaq belə hesaba daxil ola bilmirik. Mütləq şəkildə bizim telefonda digər bir kod olur. O kodu daxil etdikdən sonra biz hesaba daxil ola bilirik. Bunu mütləq şəkildə tətbiq eləsinlər. Digər hücum növləri isə vətəndaşlarımızın belə deyək, ümumi internet istifadəçilərimizin avadanlıqları var interneti qoşulmaq üçün. Bunlar router və yaxud modemlərdir. Bunlar zavoddan belə deyək, çıxarkən şirkət tərəfindən bunlara bütün dünya tərəfindən bilinən şifrə və istifadəçi adı təyin olunur. Və bir çox halda bunlar dəyişdirilmir və müəyyən üsullarla həmin bizim IP-lər müəyyən edildikdən sonra bizə hücumlar olur, bizim modem ələ keçirilir. Ondan sonra isə digər hücumlar həyata keçirilir, bizim həmin Wi-Fi-ya qoşulan cihazlarımıza ələ keçirmək istəyirlər, oradakı məlumatları oğurlamaq və s. istəyirlər. Bunun qarşısını almaq üçün sadəcə olaraq həmin giriş istifadəçi adını və şifrəsini dəyişsək kifayət edir. Nümunə üçün qeyd edə bilərik PixArt proqramı, SoloLens proqramı, Render Forest proqramı, ZoomInRank proqramı. Bunları nümunə üçün göstərə bilərik, hansı ki bizim düşmənlərimə məxsus proqram təminatlarıdır. Tövsiyə olunur ki, hal-hazırda bu proqram təminatlarını istifadə eləməsinlər. Çünki bu proqram təminatları telefona yüklərkən bunlar müəyyən icazələr alırlar bizim telefonlara, şəkillərə, bizim belə deyək, kontaktlarımıza və s.